danışmaq lazımdır. Bu zaman heyvanları hər həkimə aparmaq, onları yoxlatdırmaq, heyvanları qayğı ilə danışmaq lazımdır. Elə insanlardan ki, heyvanları biz məqsədlərlə istifadə edirik. Amma bununla yanaşı, bəzi heyvanları qayğı ilə yanaşan insanlar var. Mən istəyərdim ki, hər bir evin yanında, hər bir yolun kənarında kiçik tək itlər yox, başqa heyvanlar üçün də kiçik evlər olsun. Bu zaman heyvanlar həm üşüməz, həm də ac qalmazdır. Və bizim indiki qapımızın ağzında böyük bir heyvanlar üçün ev var. Bunu əslində mən atama demişdim. O zaman biz it saxlayırdıq, ancaq itimiz artıq öldü. Buna görə biz də onu atmadıq, qapının ağzına qoyduq. İndi isə qışda heyvanlar qalır. Çox sağ ol. Adı nədir? Gümüş nə qəşəng adım var, elə özünüzü qışını görürsünüz. Çox sağ ol, fikirləri də çox dəyərlidir həqiqətən. Həqiqətən, bir misalı bir, hər bir... Ola bilər ki, hansısa insanın evində imkan yoxdur heyvanı götürsün, saxlasın, bina edirlər. Düzdürmü? Lakin, deməli, hər bir insanın evində heyvan olmasa olar. Amma hər heyvanın evi olmalıdır. Küçədə başsız gəzməməlidir. Cəmiyyətin göstəricisidir ki, nəsə nəzarətdən çıxır. Ona görə kim... İndi sual verməyənlər versin, mütləq sən sualı bağlasacaq. Məsələn, insanlar var ki, öz heyvanlarını saxlayıb, böyüdürlər onları, amma sonra insanları azdırırlar. Yəni, çox böyük bir yanlışlıq. Bəli. Mənə düşüncə, bunlara baxan bir tədbi görürlər. Düz, adı nədir? Bəli, çox sual, çox gözəl fikirdir. Ev heyvanlarının müxafi, hamısının sualını bağlasacaq. Ev heyvanlarının müxafisəsi Avropa Konvensiyası var. Bu, 2007-ci ilin may ayının 31-də bizim ölkə tərəfindən ratifikasiya olunur. Bu konvensiyanın tələblərindən heç kəs tanışması çox xahiş edirəm. Çünki nəsə sözünü diqqətdə qaçırda bilərsiniz. Bu, heyvanların döyüşdürülməsi, heyvanların küçəyə atılması, qulağın kəsilməsi, quyruğun kəsilməsi və ya digər qəddarlıq əməlləri ev heyvanlarının mühafizəsi Avropa Konvensiyasının tələblərinə görə qadağandır. Yəni, bu konvensiyadan qorunur. Ev heyvanları dedikdə, biz küçələrdə gördüyümüz heyvanlar da ev heyvanları sinifindən. Ona görə də eyni ilə küçələrdə atılmış heyvanlar, bu insanın səbəbindən küçələrdə atılmış heyvanlardır. Onlar küçələ çoxala da bilər, ölə də bilər, insanın yəni səhvidir. Heç siz bir də soruşun sizlə, heyvan özü həkimə gedə bilərmi? Onu kim aparmalıdır? Təbii ki, ona görə də biz məsuliyyət daşıyırıq. Növbə ilə gələ, necə? Növbə ilə gələ, necə? Necə, uşaqlar var ki, ana-ata qarşısından məhrumdurlar.
o insanların, o uşaqların yaxın dostu olur. Görmə, eşitmə hissinə məhrum olmuş insanların o görmə hissini, eşitmə hissini əvəz edən dostlarıdır. Uçqunlar altında, zəlzələlər altında heyvanlar qalmış insanları çıxartır. Görün, bizə nə qədər xeyir verirlər. Minalanmış zonalara insanlar o heyvanları buraxır. Onlar gedir minaları təmizləyir. Özləri tərəf olsa çox acı bir nəticədir. Amma görün, özlərini ölümə bizə görə verir. Amma biz necə? Onlar insanlar. Görürsünüz mü? Biz vəfalı, dosta, sadiq, sahib anlayışından biraz məhkum olur. Yəni, bunu inkişaf elətdirməliyik. Biz sal verməyənləri mən eşitdim, nə soru səndir? Sən yadından çıxartma. Mən bəzi insanlar var ki, itəməli, yəni bağlı, o cürdə elektrik olur. Gəl detalları demək, bu qəddarlıqdır. Yəni, istənilən qəddar, əməl mən istəmirəm burada elə bir şey, yəni, deyərkən kiminsə ideya vermiş olur. Bu şeyləri səthi yanaşmaq pisdir. Ümumiyyətlə, yəni, pis əməl kimi götürərək, mən haqqını dedim, özümdən çox həssasam, həqiqətən uşaqlar, canlıya zərər vermək olmaz. O, bizim kimi ağrı hiss edir. O, bizim kimi sevilə də bilir, kədərlənə də bilir. Sadəcə onun dili yoxdur. O demək deyil, onun dili yox. O danışır, amma biz onu başa düşürük. O, öz dilində danışır. Biz onu başa düşə bilmək. Otura bilərsən. Adın nədir? Çox sağ ol, kəmrə olur. Yəni, təsəvvür edin, biz getmişik xarici bir millətlə. Biz danışırıq, o bizi başa düşürük. O deməkdir ki, biz dilimiz yoxdur. Sadəcə biz bir-birimizin dilini bilmirik, amma onlar canlıdır. Növbət. Yəni, belə insanlar var ki, yəni, qalan yerləri tutulur yazırlar, amma gözdən qalanı görürlər ki, bu heyvanlar azdır, bunlar vermir, tutulur. Çox sağ olun. Amma hələ eləmək olmaq üçün ki, heyvanların dini yoxdur, onların ağzı yoxdur ki, gəlsin desin ki, Kamil məni yemək verdi, götürür məni yemək verdi. Təbii. Çox sağ olun, Kamil. Çox sağ olun, çox gözəl söz dedi. Yəni, bilirsiniz, nəyə dedi, ac heyvan olduğu halda zibilə yemək yaxdır. Hər şey öz, yəni, nəyisə var, onun ehtiyacında olan var. Mən də görürəm, şəhərdə çox yerlərdə çörək atılır, bu düzgün deyil, ümumiyyətlə çörək atılmaz. Amma belə şeylərdə bizim o sahibsiz heyvanlar, küçələrdə heyvan problemi var və ya duşlar var ən azından, yəni bunu istiqam edəlmək olar ki, xeyirli olsun, buyur. Mən ilkinci qədərə mən yəni kesən ildə qalmışım, mən bu ildən kesədən qoymuram. Çünki səbəbə mənim arxada itibar.